Salam izleyiciler, hər kəs xoş gördük. 24 may 2024-cü il. Şamaxıda iki baş yerin üstündə dügələr, yəni simentallar satılır. Gördüyünüz qabaqdakı birinci, ikinci qarına 6 aylıq boğazdır. Keçən qarına, yəni birinci qarına mal sahibi deyil, təmiz 25 litr süd verib. Hal-hazırda 16-17 litr süd verir. Qiymətin 3900 manata deyir, aşağı yeri var. Gördüyünüz arxadakı mal isə ikinci qarına 7 ay yarımlıq boğazdır. Birinci qarına 8 bala verib. Hal-hazırda mal sahibi uzi ilə yoxlatdırıb. Qarnında balası 8-dir. Keçən qarına 32 litr süd verib. İndi hal-hazırda 15 litr süd verir. Qiymətin 4500 manata deyir. Real alıcı olsa təbii ki aşağı yeri var. Hər kəsdən xahiş edirəm. Real alıcılar əlaqə saxlasın.